Türkiye'den kenarda baş tutacak ilk Teknofest'in hava şovu programı tam hazırdır. Türk yıldızları, Solo Türk, Azerbaycan Hərbi Hava Qüvvələri ve Bayraktar komandaları məşqlərini uğurla devam etdirirlər. Türk yıldızlarının yüksək hazırlıqlı pilotları təlimata uyğun olarak uçuşdan öncə qırıcılarını təhvil alır, sazlığını yoxlayırlar. Döyüş təyyarələri ilə hava şovu göstərən dünyanın çox az sayılı komandalarından olan Türk yıldızları məhz bu NF-5 qırıcı təyyarəsində bu möhtəşəm şovunu nümayiş etdirirlər. Qeyd edeyim ki, havada olarkən şov müddətində onların üzərinə düşən təzyiq təxminən -3, -7 arasında dəyişir. Yüksək peşəkarlıq tələb edən və çətin manevrlərlə zəngin olacaq proqram yarım saat nəzərdə tutulur. Beləliklə yoxlanışlar bitdikdən sonra havaya qalxmaq üçün pilotlar sırayla yerlerini alırlar. Ölkənin bir nömrəli mülki aviasiya aerodromu Heydər Əliyev adına havalimanında ilk dəfə olaraq məhz döyüş təyyarələri, Türk yıldızları bir şov üçün buradan qalxacaqlar və təqribən 3 dəqiqə sonra onlar artıq Bakı səmasında öz şovlarına start verəcəklər. Nəzərdə tutulan proqram çərçivəsində qırıcıların havada maksimal yüksəkliyi 3000 metr, ən aşağı uçuş məsafəsi isə 100 metr olacaq. Milletimizin gökyüzündeki milli takımı, Türk Yıldızları ailesi olarak Azerbaycan semalarında siz değerli kardeşlerimiz için uçmaktan büyük mutluluk ve gurur duyuyoruz. Yarından itibaren Teknofest heyecanını beraber yaşamak dileğiyle. Bugünkü sonuncu məşqinə hazırlaşan Solo Türk komandası da qardaş ölkədə olmağın qürurunu yaşayır. Bu komandanın təqdimatında F-16 təyyarələrinin pilotları festival ziyarətçilərinə, eləcə də bütünlükdə gözü səmada olacaq hər kəsə sürpriz hazırladıqlarını deyirlər. Teknofest Azərbaycan için güzel bir hazırlık yaptık. Gerek gösteri paketimiz, gerek sunum olarak 26-29 Mayıs tarihleri arasında gösterilerimizi icra edeceğiz. Umarım beğenirsiniz. Tüm Azerbaycanlı kardeşlerimizi bekliyoruz. Gökyüzünde görüşmek üzere. Teşekkür ederim. Qeyd edək ki, Teknofest yalnız şahinlərin havada cəsarətli çıxışları ilə yekunlaşmır. 4 gün ərzində Bakı sakinləri müxtəlif sahələrdə maraqlı proqramların və tədbirlərin şahidi olacaq. Elgiz Nəbili, Rövşən Bayramov, İTV Xəbər.